Vətən müharibəsində insanlar təkcə canlarından keçmədi. Onlar həm də sağlamlıq imkanlarını itirib psixoloji sarsıntılar keçirdilər. Təbii ki, həmin şəxsləri və ya xəsarət alan şəxslərin əvvəlki sağlamlıqlarını geri qaytara bilmərik. Amma bundan sonraki həyat şəraitlərini yaxşılaşdırmaq üçün müəyyən addımlar ata bilərik. Həmin addımlar hansılardır? Növbəti dəqiqələrdə. Tanış olun. Qazi Seyid Əkbər Xalqovdur. Seyid Əkbərin 19 yaşı var. Vətən müharibəsində Tərtər Ağdərə istiqamətində döyüş zamanı müxtəlif bədən xəsarətləri alıb. Ayağı dizdən aşağı amputasiya olunub. Seyid Əkbər yüksək texnologiyalı protezlə təmin olunacaq qazilərimizin sırasındadır. Məktub yolladım. Sonra mənə çağırdılar Əhməddidə. Orada oldum, iştirak edim. Ölçdülər, razımə götürdülər. Deyirlər ki, biz sən xəbər edəcək protez olandayı. Sağ olsun, Cənab Prezident İlham Əliyev. Ali Başkomandanımız deyib ki, bütün qazilərimizi, bütün yaralıları Qarabağ qazilərini özəl protezə təmir edəcəm. Yəni, sənin öz ayağından fərqlənməyəcək. Onu deyib öz çıxışında. Mən də baxmışam ona. Yəni də inanıram ki, elənsən bir protezə verərlər mənə. Noyabrın 4-ü orada dərənin içində döyüşə bizi müləmmətlə vurdular. Müləmmət gəldi, düşdü düz üstümə. Sağ ayağımı itirdim. Sol ayağımda da qəlpələr var. Hələ var? Hələ ki də var, durur. İndi ovcumun içində də bir dənə var. Bir də barmağımdadır, deyil burada. Burada barmaq. Yəni, 4 dəfə əməliyyat olunmuşam. 2 dəfə ayağımdan, 2 dəfə bu ayağımdan. Sonra bir də qolumdan qəlpə çıxardıblar. Buradan girib. Buradan girib, burada dayanıb, buradan çıxardıblar. İkinci Qarabağ müharibəsindən bizə müraciət edən artıq 50-dən çox özləri müraciət edən, 50-dən çox pasiyentə, 50-dən çox qaziyə daha doğrusu biz ilkin müayinə keçirmişik, ilkin müayinələr olub, onlara müəyyən təlimatımızı vermişik. Çünki protezləşmədən, xəstəxanadan protezləşməyə o arada, o mərhələdə, orada bir mərhələ var ki, artıq ki, reabilitasiya keçirilir, sonra fiziki hərəkətlər və artıq kəsilmiş bədən ətrafının tam protezləşməyə hazır olduğu anda biz təyin edirik, bizim mütəxəssislər artıq təyin edir və ondan sonra protezləşmə mərhələsində yəni start veririk. Yüksək texnologiyalı protezlər və müasir texnologiyalı protezlər bizim ümumiyyətlə dünya təcrübəsində yenidir. Və Azərbaycana da son illər gəlib və biz onu hələ indi yavaş-yavaş öyrənirik. Biz onu bizim mütəxəssislər, protezləşmə üzrə mütəxəssislər o protezləri araşdırırlar, protezlər barəsində məlumat toplayırlar və ən əsası da mən deyərdim ki, bizə protezləşmə üzrə mütəxəssislərimizə dünya təcrübəsinə sahib olan, beynəlxalq sertifikata sahib olan mütəxəssislər tərəfindən seminarlar keçirilib. Onlar bu yeni protezlərin hazırlanmasına böyük təlimlər keçirilib. Onlar hazırdırlar artıq bizim mütəxəssislər və bu etap-etap olacaq, mərhələ-mərhələ olacaq. Çünki birdən, necə ki, yəqin ki, məlumatınız var, çox böyük kütlə var və o kütləni birdən əhatə eləmək çox çətindir. Ona görə mərhələli surətdə həyata keçiriləcək bunlar. İlk öncə demək istəyirəm ki, aktiv protezlər və yeni texnologiyalı protezlər bu aktiv pasiyentlərə qoyanda daha 100% effekt verir. Biz o protezləri pasiv pasiyentlərə təklif eləsək və onlara qoysaq, o protezin, o oynağın, yüksək texnologiya oynağının 100% effektini ala bilməyəcəyik. Yəni, demək olar ki, bəzi pasiyentlərdə heç 50%-ni də almaq olmur. Çünki protezləşmə, o protezlər ki, hansı ki aktiv protezlər, onlar yüksək aktivliyə sahib olmaq lazımdır ki, o protezlərdən maksimum imkanlarından istifadə edə biləsiniz. Yeni texnologiyalı protezlərin hazırlanması 15 gündən 25 gün arası lazım olur bir bizim protez texnikana və yeni olduğu üçün biz çalışırıq hər şeyi dəqiqliklə həyata keçirək, yerinə yetirək. Çünki orada balaca bir səhv, yəni həm onun quruluşunda balaca bir səhv və yaxud onun elektron tənzimləməsində balaca bir səhv
gələcəkdə böyük fəsadlara gətirə bilər. Ümumiyyətlə, müasir və yeni texnologiyalı protezlər iki kateqoriyaya bölünür. Hidravlik və elektron protezlər. Hidravlik protezlər elektron protezlərinin funksional baxımından, gündəlik istifadə baxımından heç bir demək olar ki, fərqi yoxdur. Yəni, elektron protezlərin əlavə imkanları var. Bu nə imkanlardır? Bu, uzun məsafəyə qaçır. Bu da yenə deyirəm, aktiv pasiyentlər bunu həyata keçirə bilər. Yəni, pasiv pasiyent onunla o imkanlardan istifadə edə bilmir. Sonra golf oynamaq, velosiped sürmək, sonra tenis oynamaq, stolüstü tenis. Bunlar hamısı idman növləridir. Hansı idman növləridir ki, aktiv pasiyent, yəni idmanla məşğul olan bir pasiyent onlardan gündəlik adi protezlərlə hətta istifadə elədiyi halda biz onu elektron təyin eləsək, o daha rahat, daha sərbəst yəni onları icra eləyəcək. Qeyd edək ki, dövlət başçısının tapşırığı ilə Nazirlik tərəfindən post-müharibə dövründə şəhidlərin ailələri, qazilərimizlə bağlı sosial-psixoloji dəstək tədbirləri həyata keçirilir. 2870 ailə, habilə itkin düşənlərin ailələri ilə görüşülüb, ehtiyacı olan 2030 ailə, 6910 ailə üzvü ilə fərdi və ailə terapiyası kimi psixoloji metodlardan istifadə olunmaqla psixokorreksiya işləri aparılıb, bir qazinin intihar etmə istəyinin qarşısı alınıb. Bakı, Şirvan, Yevlax, Sumqayıt, Naftalan uşaq reabilitasiya müəssisələrində 350 nəfərə, Bakı Sağlamlıq Mərkəzi və Sərhəd Qoşunları Hospitalında müalicə olunan 46 nəfərə sosial-psixoloji xidmətlər göstərilib. Yaralanmış hərbi qulluqçuların artıq yarıdan çoxun Nazirliyin əməkdaşları tərəfindən ziyarət olunub və bu proses yaxın günlərdə başa çatacaq. Bu görüşlər zamanı onların ailə üzvlərinin sosial vəziyyətləri öyrənilməklə müvafiq dəstək işləri aparılır. Həmçinin reabilitasiya vasitələri ilə təmin edilirlər. Son bir ayda da 130-dan çox şəxsə 600 reabilitasiya vasitəsi verilib. Həmçinin protez ortopedik reabilitasiya mərkəzində 7 hərbçi yüksək texnologiyalı müasir protezlə 7 nəfər təkərli oturacaqla təmin edilib. Samir Cəfərovun 26 yaşı var. Vətənin müdafiəsi zamanı çənə, qol və ayaq nahiyəsindən ağır yaralar alıb. Samir hazırda uşaq bərpa mərkəzlərindən birində reabilitasiya prosesinə cəlb olunub. Mən kəkərləyirdim, post-traumatik stres və nitkin psixoloji pozğunluğu var idi. Danışım itmişdi təmiz. Təşəkkür edirik. Allah sizin köməyinizdə olsun. Samirin bir aya yaxın davam edən reabilitasiya müddətində kəkələmə problemi həll olunub və buna görə də o bizimlə rahat şəkildə söhbət edə bildi. Dekabrın axırından artıq logoped, psixoloq, mən üstümdə işlədilər, yardımcı oldular. Sağ olsunlar, çox yəni, yaxşı baxdılar bizə, öz övladlar üçün qayğı göstərdilər. İnşallah indi düzəlib. Sadəcə, belə deyim, mən çiyin, qol, ayaq hissəmdən, bir də üzüm nahiyəmdən, çənə hissəmdən sol tərəfdən yaralanmışdım. İndi hal-hazırda da biraz qəlifə qalıb, o da ki, bir az müddət keçəndən sonra inşallah onu da əməliyyatına girəcəm. Əvvəlki keçmiş aylara baxanda, şükür, bugünə yəni yaxşıyam. Yəni, o şəkillərimə belə baxanda test edirəm ki, çox dəyişikliklər çoxdur, özümdə də hiss edirəm ki, mən nəfəs almaq test çətin idi. Hətta getdiyim yerdə deyanırdım ki, mən yarım saat keçim, hara getməliyim, nə etməliyim, unudurdum. Yəni, fikrimi tam izah eləyə bilmirdim, amma indi tam izah eləyirəm. Artıq Samir aktiv həyata qoşulub, rahat şəkildə dostları ilə asudə vaxtını keçirə bilir. Xatırladaq ki, Nazirlər Kabinetinin 13 yanvar 2021-ci il tarixli Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda aparılan hərbi əməliyyatlar zamanı xəsarət almış hərbi qulluqçuların tibbi-sosial ekspertizası ilə bağlı bəzi məsələlər barədə qərarına əsasən qeyd edilən tibbi-sosial ekspertizanın aparılması məsələlərinin operativ vaxtında, keyfiyyətlə və mərkəzləşmiş şəkildə həlli məqsədi ilə komissiya yaradılıb. Komissiyanın sədri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdir. Tərkibinə isə Azərbaycan Respublikası Müdafiə Səhiyyə Nazirlərinin müavinləri, Müdafiə Nazirliyinin Tibb Baş İdarəsinin rəisi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyəti sədrinin müavini, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İdarə Heyətinin sədri, tabeliyində hərbi həkim komissiyaları və həkim uçuş komissiyaları olan dövlət orqanlarının səlahiyyətli şəxsləri daxil edilib. Komissiya 2020-ci il 27 sentyabr tarixindən başlayan hərbi əməliyyatlar zamanı xəsarət, yəni yaralanma, kontuziya, travma,
almış hərbi qulluqçuların birgə əyani müayinədən keçirməklə mərkəzləşdirilmiş qaydada xəsarətin, xəstəliklərin hərbi xidmətlərin əlaqəsini müəyyənləşdirilməsi ilə bağlı sənədlərin surətlə rəsmiləşdirilməsini təmin edəcək. Həmçinin komissiya əlilliyin qiymətləndirilməsi məqsədi ilə tibbi sosial ekspertizaya müayinəsinə göndərişləri tibbi sosial ekspertiza müayinəsinə göndərişləri reyestrinə daxil edəcək və birgə əyani müayinə keçirdikdən sonra əlilliyin qiymətləndirilməsi aparılacaqdır. Komissiyanın əlilliyi müəyyən olmuş hərbi qulluqçuların reabilitasiya vasitələri ilə növbədən kənar təmin edilməsi, onların reabilitasiyası ilə əlaqədar zəruri tədbirlərin görülməsi də tapşırılıbdır. Qeyd edilən tədbirlərin birgə həyata keçirilməsi üçün qərarla komissiyadakı dövlət orqanlarının nümayəndələrinin, mütəxəssislərin, o cümlədən ekspertlərin ibarət işçi qrupları da yaradılacaqdır. Nazirlər Kabinetinin qəbul etdiyi digər qərarla Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda aparılan hərbi əməliyyatlarda iştirak etmiş hərbi qulluqçulara və şəhid ailələrinə operativ, vaxtında, keyfiyyətli və əlaqəli şəkildə psixoloji yardımın göstərilməsini təmin etmək məqsədi ilə də komissiya yaradılıbdır. Nazirliyin sosial dəstək tədbirlərinin bir istiqaməti də Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinin, müharibə iştirakçılarının, onların yaxınlarının və ümumiyyətlə Vətən müharibəsindən zərər çəkənlərin sosial-psixoloji dəstəklə təmin edilməsidir. Ötən ilin noyabr ayından fəaliyyətə başlayan bu xidmət Sosial Xidmətlər Agentliyinin psixoloq və psixiatrları tərəfindən həyata keçirilir. Bu xidmətdən, bu xəbərdən xəbəri olmayanları bir daha xəbərdar etmək məqsədi ilə Sosial Xidmətlər Agentliyindəyik. Agentliyin sədri Mavini Faiq Ağayev bu barədə ətraflı danışacaq. Onlayn psixoloji dəstək xidməti üçün 050 406 75 85 nömrəsinə zəng edərək müraciət edə bilərlər. Psixoloqlarımız geri dönüş edərək onları özləri zəng edir. Qeydiyyatdan keçdikdən sonra, yəni heç bir ödəniş qarşı tərəfdən tələb olunmur. Hətta danışıq ödənişləri də agentlik tərəfindən qarşılanılır. Və onlara ehtiyac olduqda ya telefonla xidmət göstərilir və yaxud da evlərinə əyani səfərlər təşkil edilir. Bu şəxslərdən müəyyən olunduqda ki, psixiatr ehtiyacı var və bizim müəyyən psixiatrları da cəlb etmişik bu prosesə, həmin şəxslərə yönləndiririk ki, onlar müayinə olunsun. Təəssüf ki, bəzən qazilərimizdən intihara meyilli hallarından da rast gəlmişik. Bu hallarda da həmin qazilərimizi müvafiq səhiyyə müəssisələrinə yönləndirmişik. Eyni zamanda bildiyiniz kimi əsir və girovluqdan qayıdan Azərbaycan Respublikasının vətəndaşları vardır ki, həmin vətəndaşlarımızın da ailələrinə səfərlər olunur, həm özləri, həm də ailə üzvlərinə psixoloji dəstək tədbirləri həyata keçirilir. Agentlik tərəfindən bu prosesə ümumilikdə 150-dən artıq psixoloq cəlb olunub, eyni zamanda 20-dən artıq psixiatr, digər mütəxəssislər cəlb olunub ki, həmin mütəxəssislər bu sahədə həm yerli və həm beynəlxalq təcrübələr malikdirlər. Onlar beynəlxalq təlimlərdə iştirak ediblər. Eyni zamanda bu prosesdə vaxtı ilə ailə üzvləri, əsir və girovluqda olan, eyni zamanda şəhid ailəsi olan şəxslər cəlb olunub ki, bunlar bu ağır acını öz həyatlarında yaşayıb, müəyyən təlimlərdən keçib və onlar ailə ilə səfər etdikdə o ailəyə o öz də yaşadığı acıdan, misal çəkərək daha yaxşı etimad qura bilirlər. Agentliyin 5 psixoloqla fəaliyyət göstərən onlayn psixoloji dəstək xidmətində 1260 zəng cavablandırılıb. O cümlədən psixoloji xidmətlə bağlı 900 zəng qəbul edilib. Zənglər əsasında 47 şəxs psixiatra yönləndirilib. 39 şəxsin evində isə əyani psixoloji dəstək göstərilib. İlkin Əliyev ağır psixoloji problemlər yaşayan qazilərimizdən biridir. Sosial Xidmətlər Agentliyinin onlayn psixoloji dəstək xidmətinə zəng edib, onun psixoloji vəziyyətinin ağır olduğu nəzərə alınaraq ilkinə əyani psixoloji dəstək xidməti göstərilməyə başlanılıb. Gecələr yatanda o minamyotun səsini eşidirdim, qışqırıq səslərini eşidirdim. Xəstəxanada qolunu itirmiş döyüş yoldaşlarımı görürdüm. Ayağını itirmiş döyüş yoldaşlarımı görürdüm, ağlayanı görürdüm. Yəni, mən ona müraciət elədim ki, mənə köməkli olsun. Mən adi bir mülk adama gördüklərimi, yaşadıqlarımı danışsam, mənə deyəcək ki, yox, belə şey olmayıb. Amma mən psixoloqa danışanda o mənim gözlərimin içinə baxırdı. Və o görürdü ki, həqiqətən də mənim yaşadıqlarım nədir? Yuxusuzluğum. Hamıya
reaksiya verməyim özümdən asılı olmurdu. Kimsə mənə nəsə deyirdi, reaksiya verirdim ki, uzaq dur, istəmirəm, səsküydən qaçırdım. İndi şükürlər olsun ki, azalıb. Şükür Allah'a, yaxşı yata bilirəm. Ətrafdakı insanlarla yaxşı ünsiyyət qura bilirəm. Daha da yaxşı danışıram. Əvvəllər danışa bilmirdim. Bir cümlə deyirdimsə, ikinci cümlənin ardını gətirə bilmirdim. Müalicələr davam etdikcə, özümdə gördüm ki, həqiqətən də hər şey yaxşı doğru gedir. Necə oldun, necə yaralandın, harada yaran var sənin, necə münasibət bəslədin? Bildiyiniz kimi bu həm insanlar üçün maraqlı bir maraq dairəsindən yaranmış suallar verilir və bu isə biz düşünmədən ola bilər ki, biz qazilərə və yaxud da şəhid ailəsinə verdiyimiz suallar onları posttravmatik stresə iki qat zərbə ilə, yəni yenidən onları həmin travmaya məruz qoya bilər. Və məhz buna görə də psixoterapevtik iş onların uyğunlaşma metodunu, yəni yenidən həyata uyğunlaşma metodunu bərpa edir və doğru olan suallarla, doğru olan yanaşma ilə bir balaca olsa da onları yüngülləşir. Yəni bu dərdləri yüngülləşir, onların münasibəti yüngülləşir. Bizim ilkinlə görüşümüz artıq bizim demək olar ki 5-ci görüşümüzdür. Yəni durmadan orada hər dəfə çağırmaq lazımdır qazini və yaxud da mən özüm gəlirəm onların evinə və yaxud da onlar gəlir bizim müəyyən etdiyimiz yerə. Və ilkindən artıq ilkin birinci görüşdə hətta birinci sözləri, birinci aqressiyası, birinci münasibəti tamamən ürək açan deyildi. Yəni aqressiya çox idi orada. Sonra düzdür, o fəxr edirdi, özü ilə fəxr edirdi, yəni etdiyi əməllə fəxr edirdi. Sadəcə insanın psixikası var, insanın fiziki, orqanik prosesləri var. Bildiyiniz kimi ilkin həm də yaraları var, çox yəni xoşa gəlməz yaraları var və müalicə alır. Həkimlərə də təşəkkür edirik onların onun üzərində işləyən. Lakin ilkinin birinci etapla indiki yəni münasibəti tamamən fərqlidir. Yəni bu ona görədir ki, ilkin bəzi halları, bəzi məsələləri dərk etdi və o yuxu yata bilmirdi. Məsələn, ilkində yuxu yox idi. Və gecə yuxusuzluğu ona artıq yəni sayaqlama kimi həddindən artıq çox danışma və danışdığı zaman məntiqin birləşdirə bilməməsi. Yəni bir danışırdı, danışırdı, sonra itirirdi ki, yadından çıxırdı ki, harda qalmışdı, mövzu hardaydı. Və bütün bunların hamısı demək olar ki 40% bərpa olubdu. Və yenidən uyğunlaşma prosesi çox yaxşı gedibdi ilkində. Psixoloji terapiyanın kognitiv istiqamətdən baxsaq, A, B, G kateqoriyası var. A nöqtəsi, B nöqtəsi, G nöqtəsi. A nöqtəsində hadisələri belə deyək, ümumiləşdirirsən və hadisələrin tamamən hansı nöqtədə cərəyan etdiyini görürük və birinci A nöqtəsini biz keçmişik. B nöqtəsində orada kognisiyadır, yəni ki, insan özünə, özü ilə danışığa keçir. Yəni ki, ilkin başlayır özünə suallar verməyə. Deməli, mən artıq nə etməliyəm? Məqsəd qoymağa başlayır. Deməli, mən bundan sonra nə etməliyəm? Mən işləməliyəmmi? Hardan başlamalıyam işə? Həyatıma necə uyğunlaşmalıyam? B nöqtəsi tarazlıq yaradır. Pasientdə, yəni B nöqtəsində artıq orada tərazlıq halıdır. Yəni həm mənfini qəbul edir, həm artıq uyğunlaşma, həm artıq gələcəyinin necə planlaşmasını qəbul edir. Yəni burada artıq B nöqtəsində biz 50-50%-ə gəlirik. Yəni bir az sağalmış və tam da sağalmamış versiyası. Artıq C nöqtəsinə gediş nöqtəsindəyik. Biz hələ C nöqtəsinə çatmamışıq. C nöqtəsinə çatış olanda artıq ilkin özü kimi qazilərə tam bir məsləhət verə biləcək, onları belə dəstək ola biləcək ki, necə bu haldan çıxa bilsinlər. Nazirlikdən bildirilir ki, bu yöndə tədbirlər inkişaf dinamikası ilə davam edəcək. Biz də ümid edir və bundan sonraki prosesləri də işıqlandıracağımıza söz veririk. Hələlik isə bu qədər realın obyektivindən baxmağa davam edin.